Salamlar, bugün sizinle yayın hazırlanması asan, az vaxt alan, bununla yanaşı çayın yanına çox ləzzətli, zərif, dadlı şirniyyatlarından umaclı, albalı tartı hazırlayırıq. Əvvəlcə təbii ki albalını yoruq, tumandan təmizləyib şirəsinin süzülməsi üçün süzgəcin içərisində bir kənara qoyuruq. Daha sonra yoğurma qabına 280 qram, yəni 200 ml-lik stəkandan 2 stəkan üstə gəl 2 çay qaşığı ələnmiş un, 1 çay qaşığı qabartma tozu, 1 çimdik tuz əlavə edib bunları qatırıq. Və üzərinə 100 qram xırda doğranmış kəryağ əlavə edib əlimizlə unla yağı ovuntu halına salırıq. Bir ədəd yumurtanı 80 qram, yəni 3 xörək qaşığı üstə gəl 1 çay qaşığı, 1 silə çay qaşığı şəkər tozu ilə şəkər tozu əriyib ağrana, qarışım ağrana dək çalırıq və bu qarışımı da, yumurta qarışımını da ovuntunun üzərinə əlavə edib qatıb xəmiri hazırlayırıq. Xəmir bu qədər sadədir. Nə yoğurmaq, nə yaymaq lazım deyil. Qatıb qarışdırırsınız, hazırdır. Bu şirniyyatı bişirmək üçün 22 cm diametrli tart qəlbindən istifadə edəcəyik. Olmasa, adi biskvit qəlblərindən də istifadə edə bilərsiniz. Tartı qəlbdən rahat çıxara bilmək üçün yağlı bişirmək ağzından yumru formada kəsib, tart qəlbinin dibinə qoyuruq və hazırladığımız ovuntu şəkildə xəmirin 1/3 hissəsini saxlayıb qalan hissəsini qəlbin içərisinə töküb hər tərəfə bərabər yayırıq. Daha sonra təmizlədiyimiz albalının üzərinə 80 qram, yəni 3 xörək qaşığı, üstə gəl 1 silə çay qaşığı şəkər tozu və 1 xörək qaşığı qartdan nişastası əlavə edib qatıb, bunu xəmirin üzərinə tökürük, hər tərəfə bərabər paylayıb, ardınca saxladığımız ovuntunun da üzərinə bir bağlama şəkərli vanil əlavə edib qatırıq və onu da tartın üzərinə səpib, tartı əvvəlcədən isidilmiş 180 dərəcəli sobada 30-35 dəqiqə bişiririk. Umaçlı, meyvəli tart sobadan çıxdı. Soyudandan sonra üzərinə şəkər kirşanı səpib süfrəyə veririk. Çay süfrəsinə çox gözəl yaraşır yay aylarında. Belə yüngül, ləzzətli, meyvəli piroqlar, tartlar. Kanalımızda müxtəlif sayda meyvəli piroqlar, tartlar var. Hər birini izləyib hazırlaya bilərsiniz. Amma bu da çox gözəldir. Ağızda ovulur. Kəsimini sizə göstərmək istəyirəm. Özünüz görürsünüz ki, necə kövrəkdir. Siz bunu başqa meyvələrlə də eləyə bilərsiniz. Məsələn, çiyələk, moruq, qara qarağat, gavalı, rus alçası və s. meyvələrlə. Siz də hazırlayın. Əgər videonu bəyəndinizsə, like etməyi unutmayın. Şərhlərinizi gözləyəcəyik.